Bəli, başa düşdüm, rejissor dedi, mən də aktrisa kimi başa düşdüm bunu. Oxudum, çox uyğundur. O vaxtlar məni müşahidə edirdi bizim görkəmli sənətkarımız Bəhrəm Mansurov. Birinci dəfə mən onunla orada görüşdüm. Biraz ürək verdi mənə bu. Mən oxudum, yaxşı oxudum və oxuyandan sonra axırda da deməli, həqiqətən mən bir tapıltı ilə dəydim yerə, qəş elədim. Burada hamısı qışqırdı ki, vay, şto s ney, şto s ney. Qışqıranda durdum ayağa, dedim, heç nə, heç nə. Dediniz ki, ürəyim gedəcək, mənim də ürəyim getdi də. Və beləliklə mənim bununla, deməli, müqəddəratım həll olundu. Bizim opera səhnəmizin gözəl aktyorlarını sizdən yaxşı tanıyan olmaz Bəhrəm müəllim. Odur ki, Gülxar xanım haqqında sizin söhbətiniz çox maraqlı ola bilər. Gülxar xanım 42-ci ildə gəlib opera teatrına. O vaxtdan tanıyıram. Ondan qabaq bu Tüzda işləyirdi, aktrisa idi. Onun aktrisa sənəti çox yüksəkdir. Mən bilmirdim ki, məsələn, bu opera aktrisası da ola bilər. O 42-ci ildə Hidayət Sadə onu teatra getirəndən sonra işləmişə günlüyünə, onun Leylisi, Əslisi, Şah Sənəmi, onun Ərəb Zəngisi və qeyri rollarda da çox oynayıb. Koroğulda xanəndə qızı da oxuyub, nəyib. Amma əsas mən muğam operalarla danışıram ki, Gülxar xanımın ifası çox gözəl olub. Həm oxumaq tərəfindən, həm aktrisa tərəfindən. Özü də çox diqqətlidir, özünüz üstündə həmişə işləyir ki, tamaşaçılara öz sənətini, oxumağını yaxşı görsəsin. Narazı getməsinlər ondan. Ələr xüsus onun Ərəb zəngisi heç yaddan silinməz bir obraz kimi yaradı bunu. Həqiqət xanımdan sonra Gülxar xanım kimi Ərəb zəngi olmayıb. Ən çox ömrü uzun olan surət oynadığım rollar içində Ərəb zəngidir. Ki hansı ki bugünə qədər mən o surəti oynayıram. Artıq yaşad olsam da hələ ta necə deyirlər, mükəmməl Ərəb zəngi hazırlayana qədər, deyəsən elə bu yük mənim çiynimdə gedəcək.